Bakı Dövlət Universitetinin Tədqiqat, İnkişaf və İnnovasiyalar üzrə Mükəmməllik Mərkəzinin nəzdində rəqəmsal tədqiqatlar laboratoriyası istifadəyə verildi. Laboratoriyanın açılış mərasimində çıxış edən universitetin rektoru Elçin Babayev qeyd etdi ki, Bakı Dövlət Universitetində yüksək ixtisaslı mütəxəssislərin hazırlanması məsələsi daim diqqət mərkəzindədir. O, həmçinin rəqəmsal tədqiqatlar laboratoriyasının ilk növbədə tədqiqat potensialının tələbələrin elmi tədqiqat imkanlarının artırılmasına və ümumilikdə təhsilin keyfiyyətini yüksəldilməsinə xidmət edəcəyini vurğuladı. Laboratoriya faktiki olaraq 24 saat ərzində çalışır. Bizim laboratoriyamızda öz əməkdaşlarımızla yanaşı, öz tələbələrimizlə yanaşı, həmçinin digər universitetdən olan tələbələr də çalışırlar. Onlar bir-birlərindən öyrənirlər. Düşünürük ki, bu çox yaxşı bir yanaşmadır və gələcəkdə kompüter elmləri sahəsində həm yeni ixtisasların açılmasını, həm də bu istiqamətdə əməkdaşlığın daha da genişləndirməsini nəzərdə tuturuq. Bakı Dövlət Universitetinin Tədqiqat, İnkişaf və İnnovasiyalar üzrə Mükəmməllik Mərkəzinin əsas məqsədi öz istedad və imkanlarına güvənən innovativ, yaradıcı tədqiqatçıları cəlb etmək, yeni nəsil alimlərin yetişməsinə töhfə vermək, təhsil və elm sahəsində transformativ təkmilləşdirmələr aparmaqdır. Mükəmməllik Mərkəzinin tərkibində artıq bu tip bir neçə laboratoriya yaradılıbdır və gələcəkdə də bu işlərin davam etdirilməsi nəzərdə tutulur. Hal-hazırda qeyd etdiyim ixtisas üzrə həm tədris işləri yüksək sürətlə aparılır və bu istiqamətdə aparılan işlər əminik ki, çox qısa müddət ərzində öz bəhrəsini verəcək və ölkədə yüksək ixtisaslı kadr hazırlığı işinə xüsusi xidmət edəcəkdir. Qeyd edək ki, laboratoriya Erasmus proqramı çərçivəsində maliyyələşdirilən tərəfdaş universitetlərdə mobil tətbiqlər və oyun dizaynı magistr proqramlarının hazırlanması layihəsinin dəstəyi ilə yaradılıb.